Müsahibi Milli Şuranın yeni vahid namizədi Cəmil Həsənlidir. Studiyamıza xoş gəlibsiniz. Təşəkkür edirəm. Təbii ki, mövzumuz prezident seçkiləri ilə bağlıdır. Sizin bəyanatınızdan, ilk bəyanatınızdan bir söz yadımda qalıbdır. Bizim yolumuz, mübarizəmiz tarixlik baxımından Rəsulzadə yolu, bugünümüz baxımından Elçi bəy yoludur. Bu nə deməkdir sizin üçün? Bilirsən, Azərbaycanın milli müstəqillik ideyasının nəzəri əsaslarını hazırlayan və Azərbaycanı müstəqilliyə qovuşduran Məmməd Əmin Rəsulzadə və onun tərəfdarları idi. Onlar qurucu babalar idilər və sözün tam mənasında onlar dağılmış Rusiya imperiyasının xarabalıqları üzərində müstəqil bir dövlət yaratdılar. Azərbaycanın müstəqillik ideyasını ictimai fikirə gətirdilər, tarixə saldılar. Hətta Stalin sonralar deyirdi ki, biz Sovet İttifaqın müttəfiq respublikaların ittifaqı formasında qurmaq istəmirdik. Biz istəyirdik ki, milli respublikalar muxtar qurumlar formasında Rusiya Federasiyasının tərkibinə daxil olsun, amma Cənubi Qafqazda müstəqil cümhuriyyətlər, ictimai fikrə o qədər güclü daxil olmuşdu ki, biz o respublikaların müstəqilliyini saxlamaq məcburiyyətində qaldıq. Yəni, bütövlükdə SSR-nin quruluş prinsipi nə Ukraynaya görə, nə Belarusiyaya görə qurulmamışdı. Bu, Cənubi Qafqaz, o cümlədən Azərbaycan cümhuriyyətçilik ideyasının güclü bir ideya olması zəminində yaradılmışdı. Və 91-ci ildə cümhuriyyətin bərpası, onun ənənələrinin bərpası Əbülfəz Elçibəyin adı ilə bağlıdır və ötən əsrin 80-ci illərində milli azadlıq ideyalarına Əbülfəz Elçibəyin rəhbərliyi etdiyi Azərbaycan Xalq Cəbhəsi, onun yetirmələri, tərəfdarları sözün tam mənasında canlı bir tarix yaratdı və sözümü onunla yekunlaşdırmaq istəyirəm ki, İstər Birinci Dünya Müharibəsindən sonra, istərsə də ötən əsrin 80-ci illərin sonları, 90-ın əvvəllərində həm Rəsulzadə, həm Əbülfəz Elçibəy canlı tarixin yaradıcısı rolunda çıxış elədi. Bilirsən, çox vaxt deyirlər ki, axı bu bir il çəkdi, yaxud Rəsulzadənin qurduğu dövlət iki il çəkdi. Dövlətin davamlılığı İdeyanın uzun ömürlüyündədir. Həm Rəsulzadənin verdiyi ideya, həm Əbülfəz bəyin verdiyi ideya uzun ömürlüyə əsaslanırdı. Və bilirsiniz ki, bax, bir nümunə deyim. Bu ideya o qədər güclü idi ki, Azərbaycan xarici qoşunları öz ölkəsindən çıxardan birinci respublika oldu. Hətta sosialist məkanı daxil olmaqla. Yaxud test imtihanları görürsünüz bu gündə qüvvədədir və sosial baxımdan müdafiəsiz gənclərin ali təhsil almasının ən optimal yoludur. Milli Şura öz tarixi missiyasını həyata keçirə bildimi qarşısına qoyduğu tarix missiyasını və ideoloji əsasları nə idi? Tarixi Milli Şuradan söhbət. Bilirsən, Milli Şura ideyası bu millətin həmişə taleyinin dönüş nöqtələrində gündəliyə gəlir. Və 1918-ci ildə biz Milli Şuranın yaranma məqamına diqqət etirsək, həmin devirdə də tarix Azərbaycan xalqın zamanın imtihanına çəkmişdi. Və bir ya tutalım deyək, zamanın keşməkeşlərində biz sadəcə olaraq dağılıb getməli idik, yaxud da ki, vahid bir dövlət, vahid bir millət olaraq öz iradəmizi ortaya qoymalı idik. 18-ci ilin Milli Şurası bu öhdəliyi, bu vəzifənin öhdəsindən gəldi. Bilirsən, hər iki Milli Şurada diqqətə layiq hadisə siyasi partiyaların firqə maraqlarını, ümummilli maraqların arxasına keçirməsidir. Yəni, ümummilli maraqlar o qədər əhatəli, geniş və dürüst müəyyən edilir ki,
heç kəs hesab eləmədi ki, firqə maraqları ümumilli maraqların üstündə dayanacaq. Mən düşüncəmə görə hazırda da Milli Şura bu mövqeydən çıxış elədi və Azərbaycanın son 20 illik tarixində doğrudan da o partiya liderlərinin böyük əksəriyyəti seçkiyə getmək, seçki kampaniyası aparmaq və seçki kampaniyasının azad, ədalətli, demokratik seçki zəminində udmaq imkanlarına malik idilər. Amma onlar heç bir partiyanın üzvü olmayan Rüstəm İbrahimbəyovun namizədliyini irəli sürdülər. Bir ziyalı ətrafında birləşdilər və əlbəttə biz hamımız arzu edirdik ki, Rüstəm bəy olsun. Bu olmayacağı təqdirdə biz Milli Şuranı seçkidən kənar qoya bilməzdik. İstər Məmməd Əmin dövründə, istər Elçi bəy dövründə xalq hərəkatı, onların rəhbərliyi elədiyi hərəkat ideoloji və siyasi qələbə qazanmışdır. İndiki dövrün Milli Şurası, yəni rəhbəri kimi, lideri kimi, bu gün siz prezidentlə namizədsiniz. İdeoloji və siyasi qələbənizin rəhni nə olacaqdır? Qalib gəlmək üslubumuz, metodumuz nədən ibarətdir? Bilirsən, birinci mən deyim ki, Milli Şuranın rəhbəri Rüstəm İbrahimbəyovdur. Mən istəyirəm burada bir bağlıc dəqiqləşdirmə aparam və bu Azərbaycan cəmiyyətinin çox böyük nailiyyətidir. İlk dəfə olaraq siyasi partiyalarda daxil olmaqla Azərbaycan cəmiyyətinin müxalif fikrinin daşıyıcısı kimi ziyalı elitasının ən yüksək məqamında dayanan bir adam bu prosesin önündə gedir. Bu güclü bir amildir. İkinci bir baxımdan Azərbaycan cəmiyyəti ədalət axtarışındadır. Və hətta mən sizə deyim ki, dünyada baş verən narahatçılığın böyük əksəriyyəti ədalətsizliyə qarşı etiraz fonunda baş verir. Və bu ədalətsiz Azərbaycanda da var. Azərbaycan xalqı daha layiqli həyat yaşamaq haqqına malikdir. Və bu haqq təmin olunmalıdır. 18-ci ildə Cumhuriyyət qurmuş bu xalq demokratik ənənələri inkişaf etdirmək, azad, ədalətli, demokratik seçki keçirmək haqqına malikdir. Və ən nəhayət, Azərbaycan Konstitusiyasının birinci maddəsindəki Azərbaycan xalqının öz hakimiyyətini formalaşdırmaq haqqı var. Təəssüflər olsun ki, son illərdə Azərbaycan xalqı bu haqqdan məhrum edilib və xalqın bu haqqı özünə qaytarılmalıdır. Və bu da seçki aktivliyi ilə, vətəndaşların mövqe ortaya qoyması ilə, öz səslərinin ardında olması ilə baş verə bilər. Mən bilmək istəyirəm ki, bu yerdə Cəmil Həsənli öz siyasi ideoloji mübarizəsini necə aparacaqdır, hansı üsullarla aparacaqdır, hansı metodlarla aparacaqdır. Çünki Müsavat Partiyasının başqanı bir neçə ay öncə Lənkərana gedib çıxa bilmədi və yaxud onu buraxmadılar. Cəmil Həsənli hansı məkanda, hansı üsullarla mübarizəsini aparacaqdır? Bilirsən, birinci mən onu demək istəyirəm ki, bizim seçki kampaniyamız Azərbaycan Konstitusiyası, Azərbaycan qanunları və Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyaya istinadən aparılacaq. Qanunun kənarında biz heç nə etmək fikrində deyilik və bizim seçki kampaniyamız dinc, təbliğatı üsullardan istifadə etmək və bilavasitə seçiciyə ünvanlanmış formalarda yəqin ki, qurulacaqdır. Ancaq burada mən xüsusi şəkildə qeyd etmək istəyirəm ki, belə böyük bir kampaniya üçün kifayət qədər az vaxt ayrılıbdır. Təsəvvür edin ki, bütün Azərbaycan ərazisində təxminən 80-dən artıq rayonun olduğu bir ölkədə seçki təbliğatına 21 gün vaxt ayrılıbdır. Bu namizəd necə istəsə rayonların hamısını əhatə edə bilməz. Yəni, bu artıq təbii şəkildə burada böyük bir məhdudiyyətlər qoyulubdur. Düzün deyim ki, öz məzmununa görə bu antidemokratikdir. Seçicinin namizədlə görüşmək, onu müşahidə etmək, onu dinləmək, müqayisə aparmaq imkanı olmalıdır. Ki o seçki kampaniyasında kim nə vəd edir, kimin vəd etdiyi realdır. Bütün bunları hamısını eşidib bir qərara gəlmək haqqı var. Bəri başdan seçkilər bu haqqdan məhrum edilir. Bilirsiniz, Azərbaycan hakimiyyətinin nəyə ehtiyacı yoxdursa, onu məhdudlaşdırır.
hakimiyyət mandatı xalqdan almadığı üçün xalq içərisində təbliğat aparmağa da məhdudiyyət qoyub və 21 gün son dərəcə az vaxtdır. Deyək, hakimiyyətin artıq maliyyə ehtiyacı olmadığı üçün seçki kampaniyasına ayrılan, büdcədən ayrılan maliyyə vəsaitləri aradan qalxdı. Bütün bunlar hamısı azad, ədalətli, demokratik və davamlı seçkilər keçirmək üçün hakimiyyət tərəfindən yaradılmış maneələrdir. Amma bütün hallarda biz çalışacağıq ki, ən azından regional mərkəzləri əhatə edək. Məsələn, Gəncə kimi, Lənkəran kimi, Şamaxı kimi, Şəki kimi mərkəzləri, bütün Respublika, Göyçay kimi, Zaqatala kimi mərkəzləri bütün deməli Respublikada əhatə edəcək. Amma bundan əlavə, yəni seçki prosesində vəkillər də olur. Eyni zamanda vəkillər də namizədin adından səlahiyyətlidirlər ki, seçkilər qarşısında çıxış etsinlər. Bütün hallarda biz informasiya vasitələrinin verdiyi imkanlardan istifadə edəcəyik və bu vaxt ərzində nə etmək mümkünsə etməyə çalışacaq. Siz özünüz də qeyd etdiniz ki, təbliğat üçün çox az vaxt ayrılıb, 21 gün. Bəli. 21 gün ərzində Cəmil Həsənli öz tərəfdarlarına əl çatımlığına necə nail olacaqdır? Deyək ki, məsələn, bir çox beynəlxalq təşkilatlar deyir ki, Azərbaycanda televiziya məkanı tam nəzarətdədir. Bəli. Məsələn, deyək, pullu reklamlarla, sonra pullu çıxışlarla buna nail olmaq mümkündür. Televiziyalara əl çatımlığımıza inamınız varmı? Ki, siz tərəfdarlarınıza əliniz çatsın, öz fikirlərinizi ən az onların evlərinə, ailələrinə, toplumlara, icmalara çatdıra biləsiniz. Biz bunun yollarını fikirləşirik və müəyyən bir, şübhəsiz ki, müəyyən bir yol tapacağıq. Bunu hansı evlərə daxil olmaqdan ötürü, bizim təbliğatımızın evlərə gedib çatmasından ötürü nə etmək lazımdır? Bu barədə biz fikirləşirik və şübhəsiz ki, burada bir şey də nəzərə almaq lazımdır ki, mən cəmiyyət üçün yeni adam deyiləm. Mənim təxminən 30 ilə yaxın ictimai siyasi mühitdə təcrübəm var və 30 ilə yaxın mətbuat, əlbəttə mən müstəqillik devrindən qabaqki devri də nəzərdə tuturam bizim informasiya vasitələrində olan çıxışlarımızı. Şübhəsiz ki, bu faktor mühüm rol oynayır. Yəni, məsələnin bir tərəfi həll olunub ki, cəmiyyətin böyük əksəriyyəti bizi tanıyır. Amma tərəddüdlü münasibət bəs deyənlərlə müəyyən söhbətlər aparmaq lazımdır. Bu, əlbəttə, mən sizinlə razıyam. Amma o biri tərəfdən, təbliğat kampaniyasına, hələ start verilməsinə baxmayaraq, verilməməsinə baxmayaraq, artıq bir tərəfli qaydada kampaniya gedir. Yəni, hakimiyyətin Yeni Azərbaycan Partiyasının namizədi hakimiyyətin nəzarətində olan televiziyalarda çıxışlar edir. Onun, deməli, reklamları verilir. Əlbəttə, bu reklam adı ilə verilmir. Müxtəlif yerlərdə çıxışlarından seçmələr verilir. Yaxud da ki, 10% deməli silsilələri davam edir, əmək haqqı pensiyalarının artırılması ilə bağlı 10% hesab eləyirəm ki, seçkilər başlanandan sonra bu addımların atılması hətta hüquqi baxımdan olmasa da deyək, mənəvi baxımdan seçki proseduruna ziddir. Bu bilirsən nəyə gətirib çıxardır? Bu namizədin birinin dövlətin resurslarından öz seçki təbliğatı üçün istifadəyə gətirib çıxardır. Məsələn, əgər dövlət ölkədə mövcud əmək haqlarını artırmaq fikri var idisə və pensiyaları artırmaq fikri var idisə, bunu seçki kampaniyasından əvvəl etməli idi. Seçki kampaniyasına start verildikdən sonra belə bir sərəncamların verilməsi artıq dövlətin resurslarından istifadə cəhdidir. Biz əmək haqqının artırılmasının əleyhinə deyilik və hesab eləyirik ki, 10% əmək haqqı artımı çox azdır. Azərbaycan xalqı daha layiqli həyat haqqına malikdir və o 10% onun heç nəyini həll etmir. Məsələn, tutalım deyək ki, orta pensiya əgər
100 manatla 120 manat arasındaydı. İndi olacağı 127 manat. O 10% insanların hayatında neyse değişmir. Ama bununla beraber seçki kampanyasına start verildikten sonra kütləvi şekilde böyle bir adımın atılması artık bir tərəfli qaydada namizədlərin birinin deməli, dövlətin resurslarından istifadə cəhdidir. Ama məhkəməyə də müraciət etməyəcəksiniz bununla bağlı. Bilirsən, Azərbaycanda hansı məhkəmə var? Və insanlar, yəni mən hesab edirəm ki, seçki mühiti ədalətli prinsiplər üzərində qurulmalıdır. Və heç kəs bir tərəfli qaydada buna cəhd göstərməməlidir. İlk növbədə adamlar ya siyasi partiyalar ya bu yarışda iştirak deyək, etmək fikrində olan adamlar ilk növbədə özləri bunun fərqində olmalıdırlar. Və bütün əgər mən çox demirəm, bir gün ərzində televiziyaların monitoring aparılsa, hakimiyyətin namizədinin artıq seçkiyə start verdiyi gündən təbliğat apardığının şahidi olar. Təbliğatdan danışdınız. Bax, bugün Azərbaycan qəzetində, Azərtac Dövlət Agentliyində Qafqaz Ali Dini Şurasının Azərbaycan xalqına və Azərbaycan dindarlarına müraciəti də çap olunubdur. Orada açıq şəkildə İlham Əliyevə, yəni Azərbaycanın indiki prezidenti, yəni Azərbaycan partiyasının sədri İlham Əliyevə xalqın dəstək verməsinə çağırılır. Necə qiymətləndirirsiniz? Ali Dini Şuranın rəhbəri Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadədir. Bax, buna münasibətiniz necədir? Ümumiyyətlə, mənim dini məsələlərlə bağlı münasibətim ondan ibarətdir ki, din iman prinsipinə əsaslanmalıdır. Və bu iman da Allahla bəndənin arasında olan münasibətlərdir. Bu Allahla bəndənin arasında olan münasibətlərə siyasi mülahizələri qatmaq lazım deyil. Bu baxımdan əlbəttə Qafqaz Müsəlman İdarəsinin öz müəyyən deməli hüquqi sənədləri var, öz əsasnamələri var və fəaliyyət deməli formaları həmin hüquqi sənədlərdə əks olunub. Mən arzu etməzdim ki dini camiyə siyasi mülahizələrin qurbanı olsun. Çünki din iman olaraq hər cür siyasətdən üstün olmalıdır. Və bilirsən, dinin çıxış nöqtəsini ədalət prinsipi təşkil etməlidir. Hesab edirəm ki, ölkəmizdə çox böyük ciddi problemlər var və hüquqi pozulanlar var. Azərbaycan xalqı deməli bu qədər böyük gəlirlər müqabilində məzlum bir həyat yaşayır və bizim ölkəmizdə məsələn maliyyə resurslarını keçirdiblər, bir qrup adam ələ keçirdiblər və bu maliyyə resurslarından əhalini soymaq, talamaq vasitəsi kimi istifadə edirlər. Axı bizim dinimiz bunu qadağan eləyir. Yəni sələmçiliklə məşğul olmağı qadağan eləyir. Əgər din istəsə, onun müdaxilə etməsi üçün ölkəmizdə geniş bir problemlər silsiləsi var. Mən arzu etməzdim dini qurumların bu işlərə müdaxilə etməsini. İman prinsipindən yanaşdınız. Təbii ki, mən də bir imanlı sual vermək istəyirəm. Buyur. Çox qısa cavab verin. Sizin yaxın və yaxud uzaq qohumunuz, keçmiş İqtisadi İnkişaf Naziri Fərhad Əliyev də bir bəyanatla çıxış edir. Sizə minnətdarlıq bildirirdi. Siz onun hüquqlarının İctimai Müdafiə Komitəsinin sədri olubsunuz, çoxsaylı tənqidlərə məruz qalıbsınız, xaricdə və daxildə, bəlkə təzyiqlərə, təqiblərə də məruz qalıbsınız. Amma o bunun müqabilində qeyd edir ki, mən hakimiyyətin namizədini dəstəkləyirəm. İmam prinsipindən yanaşanda necə qiymətləndirmişsiniz? Bilirsiniz, mən Fərhad Əliyevin hüquqlarını ona görə müdafiə etmişəm ki, məndə əminlik var idi ki, doğrudan da onu qanunsuz həbs eləyiblər. Və bu qanunsuz həbs olunmaq da 2010-cu il Avropa Şurası, Avropa Məhkəməsinin qərarında öz əksini tapdı.
Və mən onun məhkəmə prosesində iştirak eləmişəm, görmüşəm ki, ona qarşı necə ədalətsizliklər eləyiblər. İkinci bir tərəfdən, mən müdafiə prosesinə niyə qoşuldum? Əgər xatırlayırsınızsa, həmin devirdə məşhur jurnalist Elmar Hüseynovun ölümün Fərhad Əliyevin üzərinə qoymaq istəyirdilər. Və bununla həm Fərhad Əliyevi törətmədiyi bir hadisədə böyük deməli bir suçda günahlandırmaq istəyirdilər. Eyni zamanda sanki Elmar Hüseynovun qatilini tapmış olurdular. Və mən belə bir məqamda qoşuldum. Şübhəsiz ki, seçimdə kimə haqq səs vermək hər bir vətəndaşın o özəl haqqıdır və mən sadəcə olaraq tam səmimi şəkildə deyirəm. Mən onun seçim haqqına hörmətinə yanaşıram. Və biz əgər demokratik bir düşüncənin daşıyıcısı kimi çıxış ediriksə, demokratiyanın elə prinsipləri var ki, bəzən o bizi təmin etmir, amma biz ona riayət eləməyə borcluyuq. Burada bir sual verməyə də borcluyam. Təbii ki, Fərhad Əliyev həbsdədir, müəyyən məhdudiyyətləri var, mərhumiyyətləri var. Amma ədalət baxımından necə qiymətləndirirsiniz? Bu iman baxımından Əlbəttə, ədalət baxımından və yaxud mənəvi dəyərlər baxımından bu məsələyə yanaşmaq olar. Ancaq həmin yanaşmada Fərhad Əliyevin indiki durumun olduğu yeri və o yerin qaydaları nəzərə almaq lazımdır. Mən heç bir zaman özümə icazə verməmişəm ki, mənim dostlarım, qohumlarım, tanışlarım, məsləkdaşlarım mənim fəaliyyətimdən hər hansı formada ziyan görsünlər. Bəli, seçki prosesini keçək. Seçki qərargahınız formalaşdırılıbdırmı? Mərkəzi seçki komissiyasına müraciət olunub təbii ki, nə vaxt baxılacaqdı məsələlərə? Biz deməli, dünənləri seçki qərargahının rəhbərlərin razılığa gəldik və seçki prosesində böyük təcrübəyə malik olan Arif Hacılı ilə Həsən Kərimov seçki qərargahının rəhbərləri oldular. Seçki qərargahının şübhəsiz ki, Milli Şurada təmsil olunan partiyaların, hərəkatların, demək olar ki, hamısı seçki qərargahında təmsil olunacaq. Əlbəttə, kimlər istəyirlərsə, hamısı bunlar seçki qərargahında təmsil olunacaqlar. Müəyyən, o şuraya daxil olmayan müəyyən peşəkarlar da burada təmsil oluna bilərlər. Biz, deməli, o prosedurların keçilməsi ilə bağlı, nə bilim, o müvəkkillərin təyin olunması, maliyyə müvəkkilidir, bunların hamısı müəyyən etmişik və qərargah hal-hazırda işləyir. Bank hesabı açılıb və yəqin ki, ümid edirəm, sabah deməli, bizim imza vərəqlərini verərlər və ondan sonra da operativ şəkildə imzalar toplanacaq. Seçki qərargahınız Müsavat Partiyasının qərargahında? Bəli, bəli. Sadəcə olaraq ayrı yerimiz yoxdur. Yeriniz yoxdur. Bəli. Və hökumətə müraciət edibsiniz mi, yer versinlər sizin üçün? O seçki qanunvericiliyinə görə hökumətin elə bir öhdəliyi yoxdur. Yalnız özümüz tutmalısınız. Bəli, bəli, bəli. Sizin maliyyə fondumuzla bağlı. Maliyyə fondumuzu necə formalaşdıracaqsınız? Çünki seçki qanunvericiliyindən hökumətin o verdiyi pul artıq çıxarılıbdır. Yəni, sizin artıq büdcəniz sıfırdır. Sıfırdan başlamalısınız. Bəli, bəli. Sıfır büdcə ilə qalib gəlmək metodu necə olacaqdır? Əlbəttə, maliyyə məsələlərində müəyyən çətinliklər var və bu seçki prosesi kifayət qədər maliyyə tələb edir. Ölkəmizdə hakim rejimin yer etdiyi siyasət təqib, repressiya üsullarına əsaslanır və azad mühit olmadığı üçün deyək ki, iş adamlarının, ayrı-ayrı vətəndaşlarının seçki fonduna vəsait köçürülməsində ciddi problemlər vardır. Və əminliklə mən sizə deyirəm ki, hansı iş adamı bu təşəbbüsdə bulunsa, o dəqiqə fikirləşir ki, onun başı ağrıya bilər, sonra müxtəlif təzyiqlər filan bəsməkən bunlar başlaya bilər. Amma bununla bərabər biz, əlbəttə biz artıq hesab bankda hesab açdıq və bu hesab barədə
Mətbuatda, televiziyada, sosial şəbəkələrdə məlumat veriləcək və əlbəttə biz minimum imkanlarla seçkiyə başlayırıq. Bizim bilirsən hədəfimiz vətəndaşın vətəndaşlıq mövqeyidir. Yəni hakimiyyət 10% hesabına bunu əldə etmək istəyir. Yəni 10% artımlar hesabına bunu etmək istəyir. Biz insanların içində olan ədalət hissinə və vətəndaşlıq mövqeyinə istinadən bunu etmək istəyirik. Və düşündüyüm qədər bu mövqe o 10% artımdan daha qiymətlidir. Bununla seçki mizmekerleriniz olacak mı? Çünkü Rüstem İbrahim Bey öfkeye gitmişti ki, bizim seçki mizmekerlerimiz MDB mekanında galip gelen mizmekerlerdir. O mesele barədə hələ yekun bir qərar yoxdur və müzakirə olunmayıb. Seçki vaxtı çox məhdud olduğu üçün hadisələr çox sürətlə gedir. Düzün deyim, heç mən bilmirəm ki, o imizmekirlər vaxt olacaqmı? Onlar bizə nəyisə öyrətsinlər, nəyisə tövsiyə eləsinlər və biz asanlıqla o deyilənləri mənimsəyək və onu tətbiq eləyək. Hər halda Azərbaycan xalqı bizi çox yaxşı tanıyır. Və bizim şəxsən söhbət mənim özümdən gedirsə, mən elə öz imicimdə qalmaq istəyirəm. Və hesab eləyirəm ki, mənim cəmiyyətdəki mövcud imicim cəmiyyətə daha doğmadı, daha yaxındı. Və mən sadəcə olaraq o imic müqtəyi nəzərindən vətəndaşla aramızda olan dostluğu davam elətdirmək fikrindəyəm. Rüstem İbrahim Bey onun Azərbaycana gəlməsini istəyirsinizmi? Çünki o demişdi ki, kim namizəd olacaqsa da mən onun yanımda olacağım. Mən bunu çox istəyirəm. Əvvəla ona görə istəyirəm ki, mən Rüstemin dostuyam. Və bu dostluğu çox yüksək qiymətləndirirəm. Rüstem Azərbaycan mədəniyyətinin, ədəbiyyatının, ictimai fikrinin son dərəcə nadir adamlarından biridir. Və Rüstem kimi adamlar elə-belə asanlıqla yetişmirlər. Ona görə də seçkinin olub-olmamasından asılı olmayaraq, hər dəfə Rüstəmlə görüşmək mənim üçün çox xoşdur. Və inanın ki, biz Rüstəmlə söhbətlərimizdə siyasi məsələlərdən, seçki məsələlərindən çox az danışmışıq. Bizim müzakirə elədiyimiz daha böyük məsələlər var, mədəniyyət məsələləri var, xalqımızın taliyi ilə bağlı məsələlər var, xalqımızın dünyadakı yeri ilə, ictimai rəyin formalaşması ilə bağlı məsələlər var. Ona görə də mən çox arzulayıram ki, Rüstem gəlsin və ümidliyəm ki, gələcək. Nə vaxt gələ bilər? O vaxt Rüstem özü müəyyən eləməlidir. Amma onun barəsində də yəni müəyyən cinayət işləri ilə bağlı mətbuata tez-tez məlumatlar verirlər. Bu təzyiq formasıdır. Həbsi mümkün ola bilərmi gəlsən? Riskə gedə bilərmi həbsi? Bilirsən, biz elə bir hakimiyyətin idarəçiliyində yaşayırıq ki, bizim ölkəmizdə hər şey baş verə bilər. Yəni, hakimiyyət kifayət qədər kriminallaşıb və insana qarşı mübarizə deyək, müxtəlif vasitələrlə olur. Yer gəlmişəm, məsələn, ayın 23-də Milli Şuranın qərarı oldu. Ayın 24-dən etibarən mən artıq müxtəlif təşkilatların nəzarətindəyəm. Yaşadığım ev, həyət nəzarətə götürülüb və məsələn yanıma gəlib gedənlər bunlar deməli nəzarətdədir. Hətta adamların şəklini çəkirlər. Məsələn, 24-də axşam 6-da ANS kanalı gəlmişdi məndən bir məsələ ilə bağlı açıqlama götürməyə. Biz binanın ətrafında bir yerdə bunu edirdik və kənardan, məsələn, bir 40 metrə, 30 metrə kənardan bizim şəkillərimizi çəkirdilər. Hesab eləyirəm ki, elə də xoş niyyətlə bunu eləmirdilər və yaşadığımız evdə artıq müxtəlif adamlar görünməyə başlayıb və hesab eləyirəm ki, bu bizim dövlətimizin bizə dırnaqarası qayğısından irəli gəlir. Yəni, həyatınız üçün təhlükə ola bilərmi? Ailənizin həyatı üçün, özünüzün həyatı üçün? Hər halda ayın 24-dən etibarən mənim hərəkətlərim və yaşayış yerim izlənilir. Bununla bağlı mətbuat vasitəsindən hökumətə bir sözünüz varmı?
Biz Azərbaycan vətəndaşıyıq, Azərbaycan qanunlarına əsasən fəaliyyət göstəririk. Seçki bizim haqqımızdır. Və bu haqqdan yararlanmağa çalışırıq. Bu məsələlərə belə münasibət, yəni insanların həyatının göz altına alınması və müxtəlif təxribatların planlaşdırılması istisna edilmir. Əlbəttə, bunun artıq ilkin əlamətləri var. Dünənləri biz deməli, evə gedəndə bir binanın yuxarısından üzərimizə su tökməyə cəhd göstərdilər. Düzdür, bu bizdən yan keçdi. Ancaq belə bir sahibsiz bir mənzildən deməli, bunu etdilər. Şübhəsiz ki, orada artıq bir neçə gündür müxtəlif təşkilatların, mən bunu hiss eləyirəm, görürəm, adamları artıq oralarda fırlanır və hətta hesab eləyirəm ki, onlara orada müvafiq bir yer də ayrılıb ki, ondan istifadə eləyirlər. Belə şeylər var. Mən arzu etməzdim bu tipli şeyləri. Canan, Rüstəm İbrahimbəyovla bağlı danışdıq, amma bu seçki təbii ki, prosesin başa çatması deyil. Seçkidən sonra Milli Şuranın taleyini necə görürsünüz? Milli Şura uzun müddət üçün yaranılıb. Seçki onun başlanğıc mərhələsidir və söhbət deməli, həm ictimai rəyin formalaşması, həm iradə güc ortaya qoyulması və seçki mühitinin demokratikləşməsi nəticə itibarilə Azərbaycanın demokratik dəyərlərə tapınması istiqamətində uzun müddətli bir prosesi hədəfləyib Milli Şura və ümid edirik ki, o öz hədəflərinə qovuşacaq. Biz vaxtilə Ziyalı Forumu yaradanda ölkədəki mənəvi sosial durumla deyək, sonrakı durum arasında nə qədər böyük fərq olduğunun siz də yəqin ki, siz də hiss elədiniz. Və bütövlükdə bizim Azərbaycan xalqı qarşısında, Azərbaycan cəmiyyəti qarşısında bir vicdan borcumuz var. Biz bu borcu yerinə yetirməyə çalışırıq və imkanlarımız daxilində Azərbaycan xalqına bu xidməti etməyə çalışacaq. Növbəti sualım, bilirsiniz, necədir? Sizi tənqid edən çoxsaylı mətbuat var hazırda. Bəli. Bəzən haqlı, bəzən də, yəni bəlkə də haqsız mövqedən çıxış edirlər. Onlara münasibətiniz necədir? Onlara sözümüz nədir? Sözüm ondan ibarətdir ki, qələmləri iti olsun və nə qədər istəyirlər tənqid eləsinlər. Mən tənqid üçün çox açıq adamam. Mənim həyatım şəffaf olubdur. Və o tənqidin haqlı olub-olmamasın onların vicdanının deyək, öhdəsinə buraxıram. Qələbiyyət çatmaq üçün hansı prinsiplərdən istifadə edəcəyiniz? Bax, deyək ki, Elçibəyin metodologiyaları var idi. Bütöv Azərbaycan metodologiyası var idi. Cəmiyyətin müxtəlif təbəqələrinə müraciət metodologiyaları var idi. Və dinç üsulla mübarizə metodologiyası var idi. Çünki bizim fəaliyyətimizin çıxış nöqtəsini dinç üsullar təşkil edir. Biz Azərbaycan Konstitusiyası, Azərbaycan qanunları, Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalar çərçivəsində hərəkət etmək istəyirik. Tarix göstərdi ki, müstəqil olmaq hələ azad olmaq demək deyil. Və görünür, azadlıq üçün də bir mübarizə devri olmalıdır. Biz azad, ədalətli, demokratik və ümumi rifah halına gəlmiş bir Azərbaycan istəyirik. Sivil bir Azərbaycan istəyirik. Qanuna dayanan bir Azərbaycan istəyirik. Və bütün fəaliyyətimiz də bunun üzərində qurulacaq. Cəmiyyətin təbəqələrinə münasibətiniz necədir? Siz qeyd edirsiniz ki, ölkədə rüşvətxorluq, korrupsiya Bəli. Artıq Qarabağ problemi qədər böyük bir problemdir. Bəli. Rüşvətxorlara, korrupsiyonerlərə münasibətiniz necə olacaq? Əvvəla bugün qüvvədə olan Azərbaycan qanunlarının da o dediyiniz zümrəyə münasibəti üçün kifayət qədər güclü maddələri var. Amma bu mexanizm işləmir. Çünki rüşvətxorluq və korrupsiya Azərbaycanda hazırki hakimiyyətin idarəçilik metodudur. Və bu bir şəbəkədir. Yəni, tutalım, deyək, qabaq rüşvətdə orta xırda məmurun payı var idi. Amma indi rüşvət şəbəkəsi elə qurulub ki,
orta xırda məmur özü də o rüşvət, o onun yığımında iştirak eləyir, bölüşdürülməsində iştirak eləmir. Onun üçün bəlli bir pay ayrılıb, o bəlli pay da artıq onun ehtiyaclarını görmür, amma bununla bərabər o artıq qaydaları poza bilməz. Və bütövlükdə bu bir sistem şəklində, bir sistem şəklində deməli qurulubdur və bu cəmiyyətin bütün şaxələrin əhatə eləyir. Ona görə də əlbəttə mən hesab eləyirəm ki, ərazisinin 20% işğal olunmuş bir ölkədə belə idarəçilik mexanizminin, şəbəkəsinin qurulması son dərəcə acınacaqlı bir haldır. Və bəzən deyirlər, Qarabağ hadisələrindən danışanda müxtəlif şeyləri irəli sürürlər. Amma ilk növbədə ondan başlamaq lazımdır ki, ərazisi işğal olunmuş bir ölkənin hakim elitası korrupsiya ilə məşğul ola bilməz. Onun buna haqqı yoxdur. Qarabağa münasibətiniz necədir? Ermənistan-Azərbaycan münaqişəsinin nizamlı yollarını necə görürsünüz? İndiki iqtidarın apardığı siyasətdən fərqli yolunu. Bilirsən, indiki iqtidarın ən uğursuz siyasəti ondan ibarətdir ki, İctimai fikirdə Qarabağ məsələsini keçirtdi 10-cu yerə. Məsələn, tutalım, 10 il bundan qabaq Qarabağ məsələsi ictimai fikirdə ön yerdilər deyidisə, indi heç 10-cu yerdə də deyil. Və sanki xalq Qarabağı unutdu, indi xalq şov biznesin daha çox əsirinə çevrilib. Ya televiziyalarımızın mətbəxlərinə daha çox girir, yəni mətbəx verilişlərinə daha çox girir. Nəinki Qarabağla bağlı məsələlərə. Çünki Qarabağla bağlı məsələlər hakimiyyətin siyasətində keçirildi arxa yerlərdən birinə. İkinci mühüm məsələ odur ki, deməli, Qarabağla bağlı hakimiyyət Azərbaycan xalqının və Azərbaycan hakimiyyətinin səlahiyyətlərində olan bir sıra mühüm məsələləri verdi beynəlxalq təşkilatların öhdəsinə. Mən demək istəmirəm ki, müharibə yolu ilə bu olmalıdır. Əlbəttə, dinc vasitələr tükənməyibsə, dinc vasitələrin qalan resursların devriyyə gətirmək lazımdır. Amma bu ona yönəlməməlidir ki, hər hansı bir siyasi kampaniyalar başlananda hakimiyyət beynəlxalq aləmə nümayiş etdirsin ki, görürsünüz, biz sizin istəklərinizə, bunu deməsə də hiss etdirir, biz sizin istəklərinizə uyğun olaraq danışıqlar prosesini davam elətdiririk. Bu danışıqlar prosesinin bir limiti olmalıdır. Minsk qrupunun həmsədirlərinin artıq 5-ci, 6-cısı dəyişir. Qarabağ məsələsində heç nə dəyişməyib. 20 ildə 20 metr torpaq azad edilməyib və mən hətta bunu heç iqtidarın boynuna qoymuram. Bir millət olaraq biz öz taleyimiz barədə düşünməliyik. Bu qaydada gedə bilməz. Qarabağdan kənarda doğulan uşaqların artıq 21, 22, 23 yaşı var və onlar üçün vətən o doğuşdan sonraki gözlərin açdıqları mühitdir. Və ona görə də hesab eləyirəm ki, ilk növbədə xalqın ictimai fikrində Qarabağın öncül yerin bərpa eləmək lazımdır. Və əgər bir siyasət özün doğrultmursa, uzun-uzadı o siyasətdən yapışıb qalmağa ehtiyac yoxdur. Əgər bu Minsk qrupunun həmsədirlik institutu özün doğrultmursa, bəlkə biz BMT çərçivəsinə üstünlük verək və BMT-dən tələb eləyək ki, o Azərbaycan ərazisinin işğal edilməsi haqqında öz qətnamələrinin yerinə yetirilməsinin mexanizmini tapsın. Sizin siyasətinizdə enerji siyasəti necə olacaq? Neft-qaz siyasəti necə olacaq? Bu siyasət ilk növbədə Azərbaycan dövlətinin imzaladığı bütün müqavillərə, konvensiyalara şübhəsiz ki, əməl etmək lazımdır. Amma neft-qaz siyasətinin faydasını Azərbaycan xalqı görməlidir. Bu günləri Azərbaycan xalqından başqa, onun təbii zənginliklərindən hər kəs faydalanır. Azərbaycan pensiyacısı yenə 100 manatla 120 manat arasında pensiya alır. Və
işbazlar nefti bir-birinə sata-sata çox böyük gəlirlər götürürlər. Bu neft zənginlikləri bir xalqa da gedib çatmalıdır. Və mən hesab edirəm Azərbaycanın enerji ehtiyatlarının gətirdiyi gəlirlə Azərbaycan xalqı arasında yaranmış bu məsafəni, bu uçurumu aradan qaldırmaq lazımdır. Xarici siyaset prioritetleriniz necə olacaqdır? Qərbə, şərqə, şimala və cənuba? Azərbaycanın maraqlarına uyğun olaraq dünyəvi, demokratik və Azərbaycanın milli, mənəvi, siyasi maraqlarının tələb etdiyi xarici siyaset və onun ərazisinin deməli suverenliyinin və ərazi bütövlüyünün təmin olunması istiqamətində nə etmək mümkünsə xarici siyasətin prioriteti də ondan ibarət ola bilər. Çox sağ olun studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Amma növbəti verilişimizdə Cəmil müəllim bizə öz siyasətinin prioritetlərinlə bağlı danışacaqdır. Təşəkkür edirəm. Bugünkü qonağım Milli Şuranın yeni vahid namizədi Cəmil Həsənli idi. Sağ olun, sağlıqla qalın. Gələn verilişlərə də.